Əli İnsanov özü-özü ilə mübarizə aparır. Bunu Kənd Təsərrüfatı Naziri İnam Kərimov, Azərbaycan Prezidenti İlham Əliyevin əfv sərəncamı ilə azadlığa çıxan Əli İnsanovun son müsahibəsinə münasibət bildirərkən deyib. Mən istəyərdim ki, buna bir Kənd Təsərrüfatı Naziri kimi deyil, sadə bir Azərbaycan vətəndaşı kimi cavab verim. Bilirsiniz ki, Əli İnsanov vaxtı ilə Heydər Əliyevin ən yaxın tərəfdaşlarının olub, onun sirdaşlarından olub, onun xidmətində olub. Və biz bilirik ki, Heydər Əliyev həyatı boyunda, yəni bu siyasi karyerası boyunda böyük insan olub və bütün səhvləri bağışlaya bilib. Ulu Öndər yalnız bir səhvi bağışlamayıb həyatı boyunca, o da xəyanətdir. Və Əli İnsanov Heydər Əliyevə xəyanət edib və Heydər Əliyevin ruhuna xəyanət edib. Ona görə hesab edirəm ki, bu günləri Cənab Prezident çox böyük bir müdrik addım atıb. O, Əli İnsanovu özü-özü ilə mübarizəyə buraxıb. Xəyanətkar Əli İnsanov və Heydər Əliyevçi Əli İnsanov. Və düşünürəm ki, Əli İnsanovun güclü cəhəti ondan ibarətdir ki, onun yerinə başqa bir insan olsaydı, o, boğazındakı kəfəni çata eləyib özünü asardı. Amma bu, bu günə kimi onu etmir. Yəni, hesab edirəm ki, artıq o özünü ifşa etmiş bir insandır.